Mehdilər, qoşqarlar yetirən eldə, aşıq ocağında doğuldu Sərvan. Boya başa çatdı dağlar qoynunda, oldu yaraşıqlı igid növcavan. Bir sənət sahibi olmaq istədi, hansı sənət deyə yüz ölçüb biçdi. Axır özü üçün verib qərarı, qanun keşiyində durmağı seçdi. Haqqı, ədaləti qorumaq üçün polis paltarını geydi əyninə, xalqın xidmətində dayanmaq üçün şərəfli bir yükü aldı çiyninə. O zaman vətənə soxuldu düşman, təzə başlamışdı bu igid işə. Xalqın harayına yetişmək üçün Sərvan da özünü atdı döyüşə. Göydən od dökürdü, alov yağırdı. Od tutub yanırdı orada torpaq, daş. Qabağında yağı, arxada vətən, ölüm dirim savaşı idi bu savaş. Qulaq tutulurdu silah səsindən, hər tərəfdə şəhid, hər tərəfdə qan. Yaralı yoldaşı xilas edəndə özü ayağını itirdi Sərvan. Ulu öndərimiz sərəncam verib, medal ilə təltif edib Sərvanı. Bütün şəhidlərə Allahdan rəhmət, bütün qazilərin sağ olsun canı.